Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Milli Fədailər Hərəkatının sədri Fuad Muradovdur. Fuad bəy, xoş gəlmişsiniz. Xoş gördük. Bir daha xatırladım ki, verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Fuad bəy, ilk sualım belə olacaq. Təşkilatınızın adı Milli Fədailər Hərəkatıdır. Qısa da olsa hərəkatınız haqqında məlumat verərdiniz. Nə işlə məşğulsunuz? Prinsipləriniz nədir? Öncədən bütün tamaşaçılarımızı salamlayıram. Və biz Milli Fədailər Hərəkatı olaraq bunu biz bir ildir təsis etmişik. Bizim məqsədimiz və ideologiyamız Əhməd bəy Ağaoğlu Difai partiyasından bir qismi götürülmüşdü və bizim də ideologiyamız demək olar ki, difailərlə belə deyək, bir qismini təşkil edir və bizim ideologiyamızda azərbaycançılıq, milliyyətçilik, dövlətçilik bu ideologiyanın əsaslarından gedirik və bizim də bu hərəkatın yaranma səbəbi Azərbaycanın ərazi bütövlüyünün və Qarabağı zəbt etmiş ermənilərə qarşı idi. Lakin bizi də bu ermənilərə qarşı hücuma keçməmişdən artıq bizi siyasiləşdirmək niyyətində olan insanlar bizi siyasiləşdirmək istədi. Və biz də çalışırıq ki, siyasətdən nə qədər kənar qaçsaq da, artıq ölkə daxilində gedən siyasi proseslərə də bizi də cəlb edirlər. Yəni, yaradılan vaxtı siyasi təşkilat kimi yaradılmamışız? Xeyr, biz sırf milli vətənpərvərlik mövzusunda, dövlətçilik mövzusunda və Azərbaycan ərazi bütövlüyü uğrunda mülki şəkildə, təşkilatlı şəkildə biz mübarizəni aparacaqdıq. Və sizin siyasətə qarışmağınız hansı zərurətdən əmələ gəlir? Deməli, siyasətə qarışmağımızın zərurəti ondan ibarətdir ki, bugünkü günü Azərbaycanda müxalif düşüncəli siyasətin düzgün aparılmaması və Azərbaycanda bugünkü günü belə deyək, yağışdan sonra əmələ gələn antimilli söyüş təbəqəsi yaradan insanlar bu müxalifətin zəifliyi oldu. Müxalifətin siyasəti düzgün aparmamağı oldu. Bu nəyin göstəricisidir? Əgər bir müxalifət sivil qaydada və savadlı şəkildə və savadlı toplum şəklində mübarizə aparsaydı, bizim bugünkü günü xaricdən bəzi-bəzi insanlar ortaya çıxmazlar. Hansı ki, söyüş ritorikasından, təhqir ritorikasından və digər ritorikalardan istifadə edib insanı mənəvi terroruna məruz qoymazlar. Baxın, bizim müxalif camidə olan insanlar vaxt var idi ki, həmin insanlara dəstəklədi. Sonra həmin insanlar müxalifədə qarşı çönəndə, müxalif, belə deyək, axacı həmin insanları özündən uzaq tutdu. Bir tərəfi də özlərini tutdu. İndi nə oldu bəs həmin söyüş ritorikasında mənəvi terrora insanları məruz qoyan AXC, indi niyə tərbiyələnmə prosesinə gedir? Deməli, bunlarda da həmin o siyasi klimaks dövrünü keçirdilər bunlar. Fuad bəy, sualım belə olacaq. Siz toxundunuz elə o məsələyə, deyirsiniz ki, siyasi camiyədə söyüş ritorikası müxalifət tərəfindən gətirildi. Sual belə olacaq ki, bilirsinizmi ki, ilk dəfə söyüşü mediaya və belə deyim, siyasi aləmə indi hökumətin tərəfini tutan həmin Mir Şahin gətirib. Əgər mübarizə söyüş söyənlərə tərəfdirsə, onda niyə görə Mir Şahin yox, məhz xaricdə yaşayan fəallar? Baxın, Mir Şahin bəy hamı bilir ki, mediada ən üstün, ən savadlı olan, onu sevməyən jurnalist belə onu etiraf edə bilməz ki, onu deyə bilməz ki, jurnalist kimi Mir Şahin bəy, yəni savadı yoxdur və yaxud da peşəkarlığı yoxdur. Onu heç bir kəs deyə bilməz. Bu, və, amma heç kimi haqq vermir ki, söhüş kampaniyası başlasın. Yəni, bunu siz də deyə bilməzsiniz ki, Mir Şahin bəy jurnalistika peşəkarlığı aşağı səviyyədədir. Deyə bilərsiniz mi? Müəyyən insanlara baxanda aşağı səviyyədədir. Çünki belə deyək ki, var profesionallıq, var profesionallıqdan istifadə edib başqasını söz oyunları ilə təhqir etmək. Aha, və bu da üzr istəyirəm və bu da sizin bayaq da bizim aramızda söhbət edəndə qeyd etdiyiniz hər şey
gəlir çıxır ölkə başçısına ki, axırda belə insanlara görə ittiham edirlər ölkə başçısına. Yox, mən sizə izahını verim. Mirşahin bəyin jurnalistika fəaliyyəti ən üst səviyyədədir. Mən onu açıq şəkildə etiraf edirəm. Və Mirşahin bəyin söhüş ritorikasından danışmağını mən onu deməzdim. Mirşahin bəy söhüş ritorikası yox, tənqid ritorikasının ən üst səviyyəsində tənqid edib. Mən bunu bu cür qəbul edirəm. Kaş ki, həmin o ritorikanı xaricdəki mühacirlər və Azərbaycanın daxilindəki müxalif qüvvələr o cür ritorikadan istifadə edərdilər. Onların savadı Mirşahin bəyin savadına çatmadığına görə insanları ana, bacı, qeyriyyət, namus söhüşünə birbaşa şəkildə insanı terrora məruz qoydular. Əgər hakimiyyət tərəfindən, Mirşahin bəy tərəfindən bu söhüş başladılıbsa, Mirşahin bəyin dilində o cür savadda mən təhqir olunmağa hazıram. Etsinlər. Siz bu təhqiri qəbul edərsiniz. O cür təhqiri ən üst səviyyədə olan tənqidi Yox, tənqid ayrıdır, təhqir ayrıdır. Gəlin, o cizgini keçməyək, çünki orada fərq var da. Azərbaycan efirində, bugünkü gündür Riyalda 10 milyonluq əhalinin içində canlı yayıma gedən bir efirdir. Yəni, televiziyalarda, mavi ekranlarda gördüyümüz bir efirdir. Bu efirləri bütün bizim anadan, badadan, uşaqdan və böyüyə kimi hamısı baxır. Və bunu anlayanlar bilir ki, Mirşahin bəyin ritorikasında onun qədər düşünə biləcək insanlar həmən onu o epizodda başa düşə bilirlər. Yəni, onun danışıqları, həmin o tənqid ritorikası hansısa bir orta yaşlı təbəqənin və yaxud da ki, məktəb tələbəsinin başa düşə bilməyəcəyi dildir. Yəni, fikrimi anlata bildim mi sizə? Fuad bəy, təhqir hər formada təhqirdir və belə deyim, əgər Mirşahin efirdən hər hansı bir Azərbaycan xanımının müəyyən geyim formasını hər növdə olsa, hər cürdə olsa deyirsə, yox, mən bunu efirdə deyə bilmərəm. Mən Mirşahin deyiləm, mən elçinəm. Bildim. Yəni, fərq var ki, hər şeyin bir həddi var. Elçin bəy, siz Mirşahin bəy olmağa hələ siz çox keçmə-keçmə yol keçməlisiniz. Siz onu istəmirsiniz ki, çünki Azərbaycan ərazi bütövlüyü uğrunda əlinə kamera alıb Qarabağda həmin bu işıqlandıran Mirşahin bəy oldu, siz yox. Mən Mirşahin bəyin indən belə də ola bilsin ki, sizin üçün səhvdir. Onun həyatda nəsə eləsə səhv belə, onu səhv qəbul etmək. Gəlin belə bir müqayisə edək. Çünki o səhvləri belə o şəhidlərimizin qanına və Azərbaycanın ərazi bütövlüyü uğrunda sinəsini sipər etmiş insanlara dəstək olub. Ona görə də mən heç vaxt o barədə Mirşahin haqda müzakirə etmək. Yaxşı, gəlin belə bir müqayisə edək. Sizin atanız... Qazaqlı Alik, Azərbaycan vətənpərvər, ermənilərə belə deyək, od vuran bir insandır. Mirşahini götürək və Qazaqlı Aliki götürək və Qazaqlı Alikin simasında bir çox mübariz döyüşçülərimizi. Onlar ondan daha çox olub o ərazidə və o döyüşlərdə, düzdür. Sizcə onların hər hansı birinin ağzından Azərbaycan xanının ünvanına və ümumiyyətlə təhqir formasında kimisə ünvanına söyüş, Ya, bu formada bir ifadə işlənərdimi? Deməli, bununla da bu məsələni bitirək. Ümumiyyətlə, Azərbaycan kişisi Azərbaycan qadınına layiq olan sözü deməz. Yəni, əsl Azərbaycanlı qadını missiyasını öz üstlərinə götürübsə xanım, ona söhüş söylməz. Əgər Azərbaycan qadını libası altında başqa məqsədlər xidmət aparırsa, onun öz qatı yox, 8 qatına deyilməlidir. Söyüş yox, hələ onun artığı da deyilməlidir. Azərbaycan qadını bizim namusumuz, Azərbaycan qadını bizim anamız, bacımız, qeyrətimizdir. O libasın altında kimlərsə öz başqa məqsədlərindən istifadə edərsə, elə də şəhid evladları. Onun başının üstündən yox, elə onun birbaşa özünə 8 qatına söylməlidir. Kiçici bir qeyd deyelim, bu məsələni bağlayaq. Həmin Sevinc Osman qızı bizim dediyiniz kimi qəhrəman övladlarımızdan biri olan Osman Mirzəyevin qızıdır. Bununla bitirək bu söhbəti. Keçək Əli Kərimli ilə olan, belə deyək, Ruslan Əmirli məsələsinə.
Siz kanalımıza müsahibə verərkən ifadə etdiniz ki, bəli, belə də yazın ki, mən oğurlatdırmışam. Onu sonradan sosial şəbəkələrdə və kanalların birində gördüm ki, siz deyirsiniz ki, mən o işlə məşğul olmaram heç vaxt. Bu fikir dəyişkənliyinin səbəbi nə idi? Deməli, mən bu fikir dəyişkənliyi yox, buna mən siyasi taktik gedişat deyərdim. Çünki Əli Kərimli mənə iki dəfə siyasətə məcburən atılmağımı istədi və mən məcburən də o iki siyasi gedişatda Əli Kərimli nokauta saldım. Birinci nokaut. Mən bir dezinformasiya verdim, Əli Kərimli onu öz AXC fəallarına informasiya kimi təqdim etdi və əsaslı informasiya kimi təqdim etdi. Məişət zəminində baş vermiş hər hansı bir məsələni o informasiya kimi və doğru faktiki olaraq, real təhlükə olaraq təqdim etdi. Bir, o heç bir əsasını tapmadı. İki, heç bir cinayət xarakteri olmadı. Üç, və məndə olan silahlı şəkillər tamamən məndən uzaq olan bir şeylər oldu. Və bu, onun 1-0 məğlubiyyəti oldu. İki, mən Ankara donanda, təsəvvür edin, səhər durdum, gördüm ki, mənim telefonuma 300 dənə zəng gəlir. Mesaj falan filan. Dedim, qardaşlar, nə olub? Dedilər, bəs Ruslan əmrinə hara qaçdım sən? Dedim, mən nə Ruslan, Ruslan kimdir, nədir? Sizin xəbəriniz yoxdur. Xəbərim yoxdur. Ondan qabaq da, 15 gün qabaq, Ruslan əmrli mənim ətrafımda olan bir insana yaxınlaşıb deyib ki, siz əli silahlı dəstəyə, quldur dəstəsi niyə qoşulmuşsunuz? Sizin axırınız yoxdur, sonunuz yoxdur. Təbii ki, o insana da qorxub çəkinmirlər ki, bəs fadlan, belə bir hadisələr baş verdi, Ruslan mənə falan söyledim. Mən də götürdüm Ruslanı yığdım ki, qardaş, ged öz işinlə məşğul ol, sənin yolun ayrı, mənim yolum ayrı. Biz dövlətçilik, vətənpərvərlik, millət, xalq deyib çıxmışıq bu yola. Sən də ged siyasətinlə məşğul ol, da sənin bizlə nə işin? Sonra biz sağollaşdıq. Mənə dedilər ki, bəs Ruslan əmrini hara qaçdımsan? Mən dedim ki, vallahi Ruslanı mən tanımıram. Dedim, yəni qaçırtmışam, bir özümdən də qoy, soruşum, görüm, hara qaçırtmışam. Gördüm, bu təpkilər dayanmır və bu dayanmadıqdan sonra sizin kanal onun üçün həmin zaman Nurlan bəy zəng elədi mənə. Mənə çox əsəbi haldaydım. Dedi ki, qardaş, bəs Ruslan bəy, siz qaçırtmışsınız. Dedim, mən qaçırtmışam, yaxşı eləmişəm, əcəb eləmişəm. Amma mən bunun siyasi gedişatını mənim xeyrimə oynayacaq, hələ xəbərim yoxdur. Dedim, yaxşı eləmişəm, mən qaçırtmışam. Dedi, bəy, bunu Facebookda yayıram, deyiləm, yayın qardaş, deyiləm, bana mən qasıtmışam, əcəb eləmişəm, yaxşı eləmişəm, qoy AXCP-də, ondan qabaq da mənə söhüblər axı. Dedim, qoy AXCP-də, qoy hamısını dərs olsun ki, qardaş, bu söhülənin axırı bu cür nə olur? Dedi, hə, yaxşı oldu, sağ olun, arxasınıza başqa jurnalist yığdı, ona da dedim həmin sözü, 6-7 jurnalist yığdı, hamısına dedim o sözü ki, bəli, mən qasıtmışam. Və artıq əlkəndi neynədi? Flankəs Milli Fədalər Hərəkat tərəfindən Ruslan əmri qaçırıldı. Və bütün hamısı AXCP bunu paylaşma ardarda etdilər. Axırda mən neynədim? 2 saatdan sonra Əli Kərimli növbəti nokauta hazıram. O siyasi nokautda oldu ki, bəyanətdə qeyd elədim. Bunlar bilirlər ki, 29-cu polis bölməsinin əməkdaşları ona vəsiqə təqdim edərək, onu aparıblar 29-cu polis bölməsinə. Özləri də bilirlər. Sadəcə olaraq bunların düşmüş nüfuzunu gənc bir, belə deyək, milli vətənpərvəlik mövzusunda irəliyən bir liderlə özlərini, belə deyək də, reklama çəkmək istədilər. Çünki mən təzə bir simayam, heç kəs məni tanımır. Özləri məni, biz necə, hərdən insanlar deyir ki, Fuad bəy, siz niyə agresivsiniz müxalifətə qarşı? Deyirəm, qardaş, məni hakimiyyət yaratmadı, məni müxalifət yaratdı. Necə ki, hakimiyyətdə bəzi dairələr, hansı ki, xaricdə bəzi mühaziləri yaratdı, qova-qova. İndi də Əli Kərimli mənim qova-qova məcburən edir məni özünə alternativ. Yəni, bunu da etdi artıq. Məsələ bu. Və iki siyasi gedişətdə Əli Kərimli nokautu. Bir sağ, bir sol. Fod bəy, neyə görə məhz AXCP Əli Kərimli? Yəni, müxalifət götürəndə, müxalifətdə çox partiyalar var, çox liderlər var. Neyə görə məhz o ilə münasibətiniz belə gəldi? Bilirsiniz, baxın, müxalifətdə o qədər liderlər var. O liderlər ambisiyaları nədir? Bizim siyasi ambisiyamız, oturmuşuq müxalif, 5 mad, 3 mad pulumuz, paramız olsun, hərəkatımızın üzvləri var.
Yəni, əvvəlki aktivlik yoxdur onlarda. Artıq onlar sadəcə olaraq işə gəlsin, işdən evə getsinlər. İndi, məsəl üçün, yeni-yeni aktivləşmə prosesi gedir. Məsələn, Real Partiyasından AXCP Partiyası aralarında, yəni hansısa bir debat falan filan. Yəni, bunu da artıq aparmaq istəmirlər. Yəni, hər iki tərəfdə mən, belə deyək də, Loril desək, cığalçılıq görürəm. Yəni, sağlam yenə rəqabət görmürəm. Məsələn üçün, digəri həddindən artıq sənət sünətlə məşğuldur. Məsələn, Real Partiyası həddən artıq sənət sünət işindən məşğuldur. Avropa Məhkəməsi, nə bilim, ərcələr falanlar filanlar, 1980-ci il tarixdə, onlar biraz rəqəmlərə daha doğma baxırlar. AXCP də əlində ən güclü silahı, məsələn üçün, söhüş diktorikasıdır. Tənqidin ən üst düzeyi və söhüşün ən aşağı üzeyi olan diktorikan seçimlər. Bu, buradan sosial şəbəkə güc AXCP-nin əlində və sənət sünət real işdə realdan. Bunlar artıq bir-birlərini tərbiyələndirə bilməyəcəklər. Çünki biri liberal dəyərlərlə yaşayır, biri mental dəyərlərlə yaşayır. Bunlar birisi nədə? Tamamən bir-birinə ziddir. Artıq bunlarda balans pozğunluğu gedir. Və mən təklif edərdim ki, bu liberal dəyərlərlə, məsəl üçün, mental dəyərləri bir yerdə birləşdirən partiyalara ortaq bir məxrəzdə bir milliyyətçi partiyası olsun. Çünki milliyyətçilər o balansı saxlayacaqlar. Bu barədə İsfəndiyar Vahabzadənin bir təklifi olmuşdu. Daha doğrusu, o yaradı bu partiyanı. Sadəcə olaraq dövlət qeydiyyatından keçmək fikrində deyil. O deyir ki, bizim dövlətçilik əldən gedir və millətçiliyi özündə aşlamalıdır və nəhayət ki, oyanmalıdır millətçilik sayəsində. Sualım belə olacaq. Siz deyirsiniz ki, dövlətçilik naminə mübarizə aparırsınız. Müxalifəti qoyduq bir kənara. Kifayət qədər dövlət strukturlarında, nazirlərdən, məmurlardan, yəqin ki, özünüzdə sosial şəbəkədə varsınız və var dövlətləri aşıb daşan, Çexiyə, Londona gedib çıxan məmurlarımız hal-hazırda da vəzifədədir. Onlara qarşı mübarizə aparırsınızmı? Onlara qarşı, bəli, mübarizə aparım. Bugün siz bildiyiniz kimsə varsa, həmin o buranın pulunu yığıb aparım. Dinən, qardaş, gedim onu Çexiyədə elə boğazından tutum ki, Azərbaycan pulunu qaytar. Dün gedim tutun. Misal çəkək. Misal çəkək, məsələn üçün, Cangir Hacıyevin yoldaşı 9 milyard pulu uğrayıb, aparıb, indi də dövlətin əleyhinə o pulları xərcləyir. Və xərcləyir və bunun da nə bizim qanunumuz, nə də ki, orada olan qanun, ona tətbiq eləyə bilmirik. Yəni, bu adam da 9 milyardı açıb başını, açıbıraq edib ki, nə var Azərbaycan xalqının, nə var Azərbaycan dövlətinin xarizmasını cızın. Və kimlər də bundan istifadə edir, həmin puldan götürür? Yaxşı, bu, belə deyək, gedən qatarımız. Bəli, gələn qatarımız. Faktiki olan bu günlərin, demək olar ki, son ayların ən səsküylü məsələsi. Kim? Rövnəq Abdullayevin oğlu və saati. Qardaş, sizə bir söz deyim. Rövnəq Abdullayevin yerdə kim olsa, 2 milyonluq, 5 milyonluq saat taxar. Niyə? Sizə bir söz deyim. O adamın Avropada minlərlə, insanla bəlkə də müqaviləsi var. Oğlu da, məsələn üçün, kimsə hansısa bir milyonçudur, Rövnəq Abdullayevin oğlundan xoşu gəlib, yətirib 2 milyonu saat verir. Bəlkə o adam o saatda pul verir. Gəlin, real danışaq. Pul verib. Kimə pul verir? Yəni, Rövnəq Abdullayevin oğlu o saatda pul verib. Bu fakt deyil. Bu fakt odur ki, bu insan dövlət neft fondunun gəlirlərini oğlunun qoluna bağlayır və sonra da dövlət neft şirkətinin küllü miqdarda dövlətə borcu çıxır. Tamam, mən sizə anladım. Baxın, bizim bu iddiamız belə bizim dövlətçiliyimizi küçümsüyür. Yəni, bizim bir dövlət olaraq, bu boyda məsələn dövlətin icraçısı var, hakimiyyətimiz. Bu qədər aciz duruma düşdü ki, Azərbaycanın neftinin oğurluq pulları hansısa bir məmur evladının qolundakı saatdir. Biz dövlətimizi bundan küçümsəməli deyilik. Bəlkə də bu dezinformasiya yayılıb ki, xaricdən. Niyə bu məsələ Azərbaycandan yox, xaricdən yayıldı Azərbaycana? Yəni, Azərbaycandan xaricə çıxmadı, xaricdən Azərbaycana gəldi. Və sonda nəyə görə? Gültəkin Hacıyevanın hər hansı bir əmlakının siyasını dövlət yönümlü media efirə çıxardır və ona da bağışlaya bilərlər bunu. Gültəkin Hacıyeva ilə o elə bir vacib bir figur deyil. Əli Kərimin hörməti ondan biraz yenə çoxdur. Sadəcə olaraq Gültəkin Hacıyevanın Yeni Azərbaycan Partiyasının gəncləri ondan zarafatlaşır. Ki, həyat qapısını qoyur 705 euroya. Nə bilim, nə. Yəni, bunlar
o gənclərin bizim əyləncə xarakteri bir şeydir. Yəni ona tam ciddi bir siyasi fiqur baxmırlar. Demək Rövinə Qabdullayevin dövlət şirkətinin dövlətə külli miqdarda borcunun olması və oğlunun qolunda 2 milyonluq saatının olmasına siz normal baxırsınız. Mən normal baxıram, bəli. Yəni sizə bir söz deyim. Kasıbın ayaqqabısı cırıqdırsa ona insanlar niyə normal baxır? Deyir ayaqqabısı cırıqdır, pulu yoxdur, ala bilmir. Düzdür? Amma onu ictimailəşdirmir. Amma bir varlının qolunda 5 milyonluq saat görəndə biz deyirik ki, 5 milyonluq saat tam. Qardaş, mənim babamdan qızıl kəmər qalıb 500 min qiyməti var. Yox, sizin kim babanızdan mənə? Qalan şeylər ayrıdır, Fuad bəy. Rövnə Qabdullayevin dövlətin yəni büdcəsindən götürdüyü pullardan danışırıq bak, biz. Biz bir şey danışırıqsa, onun üstünə dönə-dönə gedirik. Və mən sizə açıq şəkildə deyirəm. Mişahin bəyin də mövqeyini mən sizə dedim. Öz baxış prizmamı, yəni baxış nöqtəmi dedim. Və Rövnə müəllimdən də baxış nöqtəmi dedim. Amma onun qanunsuz əməlləri varsa, dövlətimiz onu cəzalandıracaq. Məyər güc strukturu olan Azərbaycanda özünü şah hesab edən elə bir nazir cəzalandırıldı ki, bu onlara dərs oldu. Yəni, indən belə də ondan da artıq nazirlər cəzalandırıla bilər. Əgər bu dövlətin maraqlarına, bu ölkənin milli maraqlarına kimlərsə zidd gedərsə, ona cəzasını tapacaqlar. Ya bir ildən sonra, ya iki ildən sonra. Yəni, nə fərqi var? Mənim əgər neft payımda haqqım varsa, o 2 milyon içində, mən payımı halal edirəm. Kişi adam da halaldır, xaçlasın qardaş. 5 milyonluq taxsın. Və siz o dediyiniz kasıbın haqqı? Kasıbın haqqı. Kasıbı mənə ayaqqabı alıb veririm. Siz birini alacaqsınız, kisini alacaqsınız. Hamısına, kimi görürəm, alıram. Kimi görürəm, mən alıram. Olmaz ki, bu bərabər şəkildə həmin insanları haqları ölçünə verilsin. Bərabər şəkildə bu balansı kim qorunmalıdır? Dövlət. Sən, dövlət niyə qorunmalıdır? Dövlət sən mənsən də. Xeyr, dövlət. Siz mənəm dövlət. Dövlət nədir? Dövlət pulları dövlət neft fonduna gəlir, dövlət hissəsinə gəlir, mənim cibimə gəlmir. Bildim. Hakimiyyət başqadır, dövlət başqadır. Dövlət siz mənəm. Kim çatdın? Məncə siz bu məsələdə səmmi deyilsiniz. Tam səmmi, valla tam. Mənim burada əgər səmmiyyətdən kənar nəsə bir danışığım varsa, deyilən ki, atan Alik verdiyi çörə sənə haramdır. Elə ona toxunaq. Atanız Qazaxlı Alikin ermənilərlə mübarizəsindən danışdıq. Gənclərimizə nümunədir. Siz özünüz bir təşkilat olaraq, şəxsən demirəm, təşkilat olaraq Paşinyanın məsəl üçün bəyanatları oldu, Qarabağ mitinginə çağırış oldu. Ümumiyyətlə, Qarabağla bağlı hansı işləri görürsünüz? Qarabağla bağlı görüləsi işlər bilirsiniz nədir? Partizan hərəkatı yaradılıb. Gürcüstan istiqamətindən və Ermənistanın özündə həmin o Ermənistan ölkəsinin, Ermənistan dövlətinin daxilində təxribatları yaratmalıdır. Yəni, bizim məqsədimiz budur, görmək istədiyimiz iş də budur. Lakin bunu dövlətimizin qanunları icazə vermiş. Və biz də məcburən Ermənistanla bağlı, Qarabağla bağlı bütün resurslarımız informasiya və sosial şəbəkələr üzərindən yayımlanır. Və artıq biz informasiya müharibəsindəyik. Qarabağ məsələsi belə deyək, artıq danışıq müstəvisindən çıxıb. Yəni, bunu belə deyək, beynəlxalq arenada, bunu sosial şəbəkələrdə, internet resurslarında falan da filan da, yəni bunları biz bundan qalib gəlməliyik və bunu biz ortaya qoymaq istəyirik. Lakin də gətiriblər bizi ermənilərə qoyurlar bir kənara, gətirib bizi siyasətə cəlb edirlər və bizi məcburən siyasətə təhrik edirlər ki, bəlkə də mən özüm də bilmədən kimlərsə tərəfindən yetişirəm ki, Azərbaycan bəlkə layiqli bir məmur olacaq. Onu da deyəm mənə. İddialısı buna. İddialı deyiləm. Bizim ambisiyamız yoxdur. Bizim konsepsiyamız da yoxdur. Bəlkə də, necə deyim, sabahları camaha çıxdı, dedi ki, gəlin oturub millət vəkili. Məsələn. Yəni, mənim amma bizim ona heç bir iddiamız yoxdur. Heç bir istəyimiz də yoxdur. Sadəcə olaraq insandır da. Bəlkə də görürsünüz, mən deyə bilərdim ki, bu yola çıxmışam. Ərikənimli mənə iki kəlmə söz atacaq və mən də məcburən siyasi bəyanət verəcəm. Fikrimizdə yox idi və planımızda yox idi. Amma gətirilər nə edirlər? Bizi məcburən atdılar siyasətin ortasına. Və bizdən Milli Fədalər Hərəkatından şərhlər yazırlar ki, əgər elə milli fədaisinizsə, elə vuran tutan insanlarsınızsa, gedin Qarabağda erməniləri tutun. Gedin Qarabağa azad edin. Görün, bu insanlar necə ucuz məntiqə malikdirlər.
özləri bir fikirləşmirlər ki, 26 illik AXCP fəaliyyət görsəndir. O Qarabağ haqqında bir dənə addım atmayıb və ondan da heç kim tələb etmir. Bir fəaliyyətə qoşulmuş Milli Fədalət Hərəkatından Qarabağa tələb edirlər. Yəni, bizim bir dənə güvəndiyimiz və inandığımız rəhbərlik var. O da bizim Cənab Ali Başkomandandır. Azərbaycan Prezidentinin iki vəzifəsi var. Bir Ali Başkomandan, bir də ölkənin rəhbəri, Prezident postu. Kimlərsə siyasi mövqeyinə görə Prezidenti, məsələn üçün, dəstəkləməyə bilər. Amma Ali Başkomandanı bir mənalı şəkildə dəstəkləməlidir. Çünki sizin də, mənim də və Azərbaycanın hər bir oğlan vətəndaşının, kişi vətəndaşının Ali Başkomandanı İlham Əliyevdir. Tamaşçılardan biri, belə deyim, özünə məxsus müqayisə edib, deyir ki, Səbuhi xanları və Ata Abdullayevdən özünü nə ilə fərqləndirir? Bilirsiniz, adını çəkdiyiniz insanları tanımıram. Yəni, onlar nə işlə məşğul olub? Yəni, onların fəaliyyəti nədir? Yox, siz səhv etmirəmsə, Ata Abdullayev barədə müsahibətin efirində demişdiniz ki, mən onun barədə şikayət eləmişəm. Bax, siz bunu bilirsiniz, o sualı mən niyə verirsiniz? Yox, bu tamaşaçının haqqıdır və o sualı verir ki, özünü onlarla nə fərqləndirir? O mənə direktə yazar, mən ona müsahibətdəki həmin o hissəni kəsib ataram, ona verərəm. Yəni, o insanlarla bizim... Yəni, əlaqəmiz yoxdur. Sadəcə olaraq, mən sizə sual vermək istəyirəm, yəni onların peşəsi nədir? O insanların peşəsi nədir? Mən bilmirəm onların peşəsi. Sosial şəbəkələrdə onlar belə deyək, həmin sizin mübarizə apardığınız söyüş ritorikasının ən üst səviyyəsinin üst səviyyəsindədirlər. Yəni, biri var ki, müəyyən bir dairə çərçivə ərazisində bir söyüş söylüsün, biri də var ki, bu adam hər gün demək olar ki, canlı efirə çıxıb söyüşsün. Antibaksin yox. Deməli, onlar virus olublar. Yəni, bizim o cür insanlarla, o tip düşünən insanlarla bizim heç bir əlaqəmiz yoxdur və heç bir münasibətimiz ola bilməz. Çünki bizim hərəkatda vətən, dövlət, millət deyil, şəhid evladlarıdır, qeyrətli kişilərin evladlarıdır və qanı təmiz türk qanı olan insanlardır. Bizim qeyri-ciddi işlərindən məşğuliyyətimiz yoxdur. Fəhd bəy, siz də müsahibələrinizin birində qeyd etmişdiniz ki, gənclərin milli ruhda böyüməsinə dəstək verirsiniz və onların bu yolda olmasını istəyirsiniz. Sualım belə olacaq ki, bu sadaladıqlarınızın içərisində hamının, belə deyim də, vəziyyəti, maddi imkanı yaxşı deyil. Sizə elə gəlmir ki, bayaqki söhbətimizin də hər hansı bir əlaqəsi var buyla, nəyə görə dövlət deyəndə iqtidar nəzərdə tuturam. Bu gənclərə bir şərait yaratmır, belə deyim, var, istisnalar var ki, yəni dərnəklər var, təşkilatlar var, amma ümumilikdə olaraq bunlar axı bizim əsgərlərimizdir. Bax, siz əgər bu sualı yəni, hakimiyyətlə bağlı yəni, əlaqələndirirsinizsə, bu suala Yeni Azərbaycan Partiyasının gənclər təşkilatı cavab versin. Biz yox. Siz bizə deyin, ermənin nə qədər postu var, erməni hansı istiqamətdə daha çox güclüdür və bizim onlara qarşı adekvat cavabımız nə ola bilər? Biz bunlara cavab verək və bizim belə deyək, şəxsi ədavətimiz olan Əli Kərimlinin daxili siyasətindən, xarici siyasətindən sual verir, mən suallandırım, cavablandırım. Yəni, bizim, necə deyim, hakimiyyətin yönəlmiş sualları bizə verməyir. Bizim hakimiyyətlə heç bir əlaqəmiz yoxdur. Yəni, hamı deyir ki, hakimiyyətdən maliyyələşir falan filan. Yəni, bizim hakimiyyətdən maliyyələşməyə nə ehtiyacımız var? Niyə maliyyələşməliyik biz? Bugün belə bir məlumat aldıq. Sizin üzvlərinizdən biri olan Fərid Abdinovun Sumqayıt Polis İdarəsində çağırılması və dərəduzluq ittihamı ilə həbs olunması barədə məlumat aldıq. Buna sizin münasibətiniz? Deməli, mən bu bəyanəti saxlamışdım Əli Kərimlinin 3-cü nakaltına. Lakin demək... Ekskluziv olsun. Ekskluziv sizdə verəsi olacaq mən bu bəyanəti. Deməli, Fərid Abdinov 19 yanvar mitingindən sonra, 2 ay bundan öncə AXCP-dən ayrılıb. Və bu AXCP-dən ayrılıb, o demək deyil ki, AXCP-yə sadiqliyini itirib. AXCP-yə sadiq olaraq ayrılıb. Və bu, bizim sıralarımıza, onun kimi bizim
var bəzi insanlar ki, AXCP fəalları, indi də onlara sadiqdir. Müəyyən mesajları, müəyyən faktları, müəyyən şəkilləri hamısını mən necə deyək, araşdırmışıq. Deməli, bu adam Əli Kərimlinin siyasətinə sadiq qalaraq bizim içimizə daxil olub və bizim içimizdə güya özünü fədai kimi görsədib, öz Əli Kərimlinin niyyətlərinə xidmət aparmaq üçün bizim başımızın üstündən müəyyən bir oyunlar oynar. Və bu da onu, belə deyək, ona keçərli olmadı və Əli Kərimlinin üçüncü nakautu burada düşdü. Yəni, Əli Kərimlinin ən yaxın adamı Fərin Abdinov və bizə yaxın dura bilmədi və bizim iç və çöl siyasətimizi anlaya bilmədi. Siz ona haçan ifşa etdiniz? Biz bunu ifşa etmişik, səhv edirəmsə, 20-25 gün bundan öncə. Ona qədər münasibətləriniz normal? Ona qədər münasibətlərimiz dostluq münasibətləri olub, salam-sağolumuz olub və normal günkü gün AXCP-nin məsələn üçün gənclərindən salam-sağolumuz var. Yəni, heç bir münasibətimiz yoxdur. Yəni, o demək deyil ki, mənim onlarla Milli Fədalət Hərəkatına daxildir. Sadəcə özünü bir jurnalist kimi təqdim elədi falan, belə deyək də, jurnalist kimi, başarılı bir insan kimi təqdim elədi. Mən də dedim ki, bizim bəzi sənət sünət işlərində, kağız işlərində köməkliyin deyir uşaqlara. Yəni, bu cürlə bizim içimizə daxil oldu və Əli Kərimli bunu bizə tətbiq eləyə bilmədi. Və Əli Kərimli zamanında insanları aldadaraq onun əlindən iş adıyla pulunu almaq ən böyük günahdır. Ən böyük qanun pozuntusudur. Və o da cəzasını çəkdi və cəzasını aldı. Yəni, o məsələdə bizə heç bir aidiyyəti yoxdur. Sadəcə olaraq mən bunu gözlədim ki, qoy məsələ biraz da şişsin və işin qeydişatını hər kəsə mən açıq-aşkar şəkildə bunu deyim. Və onun şəkillərində, AXCP fəallarıyla hansı fəaliyyətdə olduqlarında mən sizə təqdim eləyə bilərəm. Hətta mən deyərdim ki, Nicat Abdullazadənin ən yaxın dostu olub. Bəlkə də bu siyasi proseslərdə elə Əli Kərimlinin öz əli olub ki, Nicat Abdullazadə mənə o cür, belə deyək, söhüş ritorikasını istifadə edəndə həmən Fərid Abdinov Nicat Abdullazadənin nömrəsini versin mənə. Bilirsiniz, biz fədai adını qoymuşuqsa, boşu-boşuna qoymuyuq. Bizim daxilimizdə köhnə hərbiçilər də var, köhnə kəşfiyyatçılar da var, köhnə polis işçilər də var. Onda belə fikirləşmək olarmı ki, bu fədaidən dövlət qürur duymayacaq? Çünki sizin ona ünvanladığınız bir mesajınız var ki, dövlət səninlə qürur duyacaq. Bəli, Və bu da siyasi gedişatın bir hissəsi oldu. Və son sualım, Fuad bəy. Başa düşürəm, mübahisələriniz, qarşı durmanız olur. Bir millət olaraq, bir ortaq məxrəcə, bizim ortaq düşmənimiz var. Ortaq məxrəcə gəlmək bir cəhdləri olubmu, istər siz tərəfdən, istər qarşı tərəfdən, ümumiyyətlə, müxalifət tərəfindən bir danışıqlar, bir ortaq məxrəcə gəlmək cəhdləri olubmu aranızda? Bilirsiniz, ümumiyyətlə, Əli Kərimli və onun silahdaşları mənə çox yaxşı tanıyırlar. Və mənim atam da lap yaxşı tanıyırlar. Yəni, hətta mən indiyənə qədər mən Əli Kərimli haqqında bir söz desəm, Əli Kərimli bəlkə də özü siyasətdən istifa verir, gedər. Bir kəlmə. Yəni, o tarix yatır, onu Əli Kərimli də yaxşı bilir. Sadəcə olaraq, biz, o bilir ki, mənim dəyərlərimə toxunmaq olmaz. Toxundusa, həmən onun bir gedişatı, onun siyasətdən gedişatı deməkdir. Onu da mən heç bir şeyə açıqlamaram. Heç bir zamanda açıqlamaram. Çünki atam Alik də sirlər yatır, məndə də o sirlərin bir qismi yatır. Sonra gecə olmaz ki, o sirləri aşkar edin. Yox, sadəcə hələ ki, dövləti satma niyyəti var, amma dövlətə də satmaq istəmir. Yəni, satmır. Satan, belə deyək, dəqiqəsində o məsələlər açılacaq. Fuad bəy, təşəkkür edirəm. Çox sağ olun. Biz sizə təşəkkür edirik. Çox sağ olun. Təşəkkür edirik, sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verişimizin bugünkü qonağı Milli Fədailər Hərəkatının sədri Fuad Muradov idi. Sağ olun, salamat qalın.